Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem həmişə insanlara gülümsəyərdi və çox mülayim biri idi. Ayşə radiyallahu anhə rəvayət edir ki, Peyğəmbəri heç vaxt özünə qarşı edilənlərə görə əsəbləşən görməzdiniz. Ancaq kimsə Allahın qoyduğu hüdudları aşardısa, o, hər kəsdən daha çox qəzəblənirdi. Yəni, o, yalnız Allah üçün əsəbləşərdi. Rasulullah sallallahu aleyhi və səlləm heç vaxt qeyri-əxlaqı hərəkətlər etməz, heç kimi acılamaz, təhqir etməzdi. Lakin ədalətsizliyə, zülmə qarşı sərt bir duruş sərgiləyərdi. Bir rəvayətə görə Bilal radiyallahu anhu Peyğəmbərimizə ağlayaraq yaxınlaşır və Əbu Zər radiyallahu anhunu onu incitdiyinə görə şikayət edir. Rasulullah sallallahu aleyhi və səlləm bunu qəti yaxşı qarşılamamış və dərhal Əbu Zərin yanına gedib onu danlamışdı. Başqa bir rəvayətdə isə Xadicə radiyallahu anhu bu şəkildə incidilmişdi və Rasulullah da onun üçün qəzəblənmişdi. Bu kimi hallar Rasulullah sallallahu aleyhi və səlləmin həyatında çox baş vermişdir. Həmçinin bilirik ki, İsa aleyhissələm də belə etmişdi. O, haqsızlığa qarşı sakit dayanan biri deyildi. Qur'an-ı Kerim də onu belə təsdiq edir. İsa Peyğəmbərin beşikdəcə dediyi ilk söz nə idi? İnni Abdullah. Həqiqətən mən Allahın quluyam. Allah mənə kitab verdi və məni Peyğəmbər olaraq göndərdi. O, harda oluramsa olum, məni mübarək qıldı. Abdullah İbn Abbas radiyallahu anhu ayənin izahında deyir ki, burada mübarək qılınmaqdan məqsəd əmri bil məruf, nəhyi anil münkərdir. Yəni, İsa aleyhissələm harada olursa olsun, yaxşını əmr edir, pisliklərdən çəkindirirdi. Ayənin davamında belə deyilir. O, yəni Allah, yaşadığım zamanda mənə namaz qılmağa və zəkat verməyə əmr etdi. Dumtu həyyə, yəni yaşamaqda olduğum vaxtda mən bunu insanlardan tələb etməyə çəkinmərəm. İsa aleyhissalam yolda gedərkən insanlara gülümsəyərək, problem deyil, ədalətsizliyinizə, insanlara zülmə davam edin, sadəcə mənim Allahın oğlu olduğuma inanın deyən bir əsla deyildi. Bu, çox yanlış bir düşüncədir. İsa Peyğəmbərin belə təsviri İncildəkilərlə belə uzlaşmır. İncildə qeyd olunanlara görə o bir məbədə girir və görür ki, insanlar orada hiylə edib digər insanları aldadırlar. Bəs o nə edir? Onların masalarını aşırdır. Onlar Peyğəmbərə nifrət edirdilər, çünki o çox güclü bir səs idi. Onlar onu siyasi təhdid olmaqla yanaşı, həm də onların yaşantılarına bir təhdid kimi görürdülər. İsa aleyhissalam insanları bir yerə yığaraq Allaha, onun dininə dəvət edirdi, xeyir işlərə çağırırdı, haramlardan uzaq durmağa çağırırdı. Ancaq indi İsa aleyhissalama nisbət edilən xristianlıq qətiyyən onun gətirdiyi din deyildir. İsa aleyhissalamın dini də insanlara bir rəhmət idi. Səni aləmləri rəhmət olaraq göndərdiyi ayəsinə məzhar olan Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin təbliğ etdiyi dini də yalnız özünə, ailə üzvlərinə və ya bir topluluğa haqqı əmr etməyi buyurmurdu. Bu din ən son dindir və bütün dünyaya yayılmalıdır. Bu elə bir İslamdır ki, bütün məsələlərə toxunur. Və bu elə bir dindir ki, özünlə birlikdə bütün cəmiyyəti dəyişməyi tələb edir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.